Bu videoda Şah İsmayılın Zülqədir oğulları və özbəklərə qarşı mübarizəsindən bəhs edəcəyik. Video başlamadan əvvəl kanala abunə olmağı xahiş edir və xoş izləmələr arzu edirəm. 1507-ci ildə Şah İsmayıl Zülqədir oğullarından Ələddövlə üzərinə qisas almaq üçün hərəkətə keçdi. Ələddövlə Ağqoyunlara dəstək vermək üçün Bağdada hərbi qüvvələr göndərmişdi. Bir tərəfdən Ağqoyunlara dəstək verərkən, digər tərəfdən Zülqədir qüvvələri Diyarbəkir, Urfa və Mardini də ələ keçirmişdi. Şah İsmayıl Zülqədir oğlu bəyliyinə yaxınlaşdıqda Zülqədir bəy Ələddövlə şəhəri tərk edib Durna dağına qaçdı. Şah İsmayıl Elbistana çatıb buranı yerlə yeksan etdikdən sonra geri döndü. Şah İsmayılın uzaqlaşmasından sonra Ələddövlə oğlu Sarı Qaplan və Orduvan bəyi Diyarbəkir üzərinə 10 minlik ordu ilə göndərsə də, Məhəmməd Ustazlı tərəfindən məğlub edilib hər ikisi də öldürüldü. Daha sonra Məhəmməd xanın qardaşı Cəzirəni işğal edib, burada Ələddövlə ilə ittifaq quran kürdləri qılıncdan keçirdi. 1508 yazında Ələddövlə 15 minlik bir ordunu iki oğlu Şahrux və Əhməd bəy rəhbərliyində yenidən Diyarbəkir üzərinə göndərdi. Bu döyüşdə də qızılbaşlar qalib gəldilər və Ələddövlənin iki oğlu da, həmçinin nəvələri də əsir alındılar. Eyni il qızılbaşlar Bağdad üzərinə yeriyib buranı ələ keçirdilər. Şah İsmayıl təntənə ilə şəhərə girərkən Sultan Murad Urfaya qaçdı və burada Osmanlılardan dəstək gördü. Şah İraqda müqəddəs imamların qəbirlərini ziyarət edib buraların təmirinə maddi vəsait ayırdı. Osmanlı Sultanı II. Bəyazid Şah İsmayılın Zülqədir bəyliyinə hücumuna cavab olaraq əlbir olduğu Buxara əmiri Məhəmməd Şeybani xana məktub göndərib Səfəvilər üzərinə hücuma keçməsini göstəriş verdi. Digər tərəfdən o vaxt Trabzon valisi olan, tezliklə isə Osmanlı Sultanı olacaq II. Bəyazidin oğlu Səlim də Səfəvi torpaqlarına axınlara başladı. İranda tam hakimiyyətin olmamasından istifadə edən Özbək xanı Şeybani xan isə Məşəd və Xorasanı işğal etdi. Kirmana axınlar başlatdı. Şah İsmayıl Şeybani xana elçilər göndərərək hücumlardan əl çəkməsini, işğal etdiyi torpaqları tərk etməsini istədi. Buna qarşılıq Şeybani xan qızılbaşları təhqir edib həccə getmək niyyətində olduğunu və bütün İran torpaqlarından keçmək istədiyini bildirən məktublar göndərdi. Bununla İranı ələ keçirmək məqsədində olduğunu açıqca ifadə edirdi. Lakin Şah İsmayıl isə cavabında təmkinli davranırdı. Həcc arzunuzu gerçəkləşdirmək istəsəniz, sizi ən yaxşı şəkildə qarşılayacağıq və hər cür köməkliyi göstərəcək deyərək məktubunda bildirirdi. Şah Şeybani xanın mahir mühəndis və usta istəyinə də müsbət qarşılayıb, xeyriyyə təşkilatlarını təmir və tənzim etmək bizim vacib işlərimizdəndir deyərək İraqdakı məşhur sənətkarları ən qısa zamanda göndərəcəyini bildirərək məktubunu sonlandırdı. Şah İsmayıl Şeybani xanın ilk məktubuna cavabında ona keçmişdəki dostluq və yoldaşlıqlarını xatırladır, eyni Allaha, eyni Peyğəmbərə etiqad etdiklərini söyləyirdi. Bu tərz bir üslubla Şah İsmayıl tərəflərin eyni cəbhədə olduqlarına işarə etmək istəyir və ola biləcək bir müharibəyi önləməyə çalışırdı. O sırada Şeybani xan isə Xorasanda səfərlərini davam etdirirdi. Əstərabadda yerləşən Teymur soyundan Bədiüzzəman Mirzə Şah 1508-1509-cu illərdə Şeybanilərin buraya hücumundan sonra Şah İsmayılə sığındı. Damğanda Şeybanilər tərəfindən mühasirəyə alınan Çaxaday şəhzadələri də elçilər vasitəsilə Şah İsmayıldan yardım tələb etdilər. Həm hadisələrin bu yöndə inkişafından, həm də Şeybani xanın 1509-1510-cu ildə Kirmana hücum edib buranı talan etdirməsi səbəbilə Şah İsmayıl son çarə olaraq Xorasan səfərini başlatmaq qərarı aldı. Ondan sonra Şah ilə xan arasındakı məktublaşmaların tərzi gərginləşməyə başladı. Şeybani xan bir məktubunda Şaha, Teymuri, Hüseyin Bayqaranın oğullarına qarşı başlatdığı müharibəni və onlara qalib gələrək Heratı ələ keçirməsi, eyni zamanda Çaxaday şəhzadələrini əmri ilə qətl etdirməsindən bəhs etdi. Şah İsmayıl isə cavabını bu misralar ilə ifadə etdi. Ey dost, düşmənin nəşinə nə etmisənsə, sevinmə ki, sənin də başına eynisi gələcəkdir. Məktubun davamında Şah İmam Rızanın məzarı yerləşən Məşədi ziyarət edəcəyini, buna heç kimin mane ola bilməyəcəyini bildirmişdi. Məşədə vardığında isə Xorasan səfərinə hazırlaşacağını bildirdi.
Şahın öz səfərindən Şeybani xanı bilgiləndirməsi öz ordusuna olan güvəni göstərirdi. Şah İsmayıl sürətlə Xorasana çatdı. Məşəd, Damğan və Əsgərabadı rahatlıqla ələ keçirdi. Şeybani xan isə ordusuna dəstək toplamaq üçün gözləməyə qərar verdi və Mərv qalasına çəkildi. Şah İsmayıl 22 noyabr 1510-da Mərvə çatıb buranı mühasirəyə aldı. 7 gün boyunca Div Sultan Rumlu, Zeynəl xan Şamlı, Məhəmməd Sultan Talış kimi qızılbaş sərkərdələri şəhərə hücum etsələr də uğursuz oldular. Şəhərə ediləcək hücumlar davam edərsə, itkilərin çox olacağını nəzərə alan Şah İsmayıl Özbək xanı meydan döyüşünə çəkmək üçün hiləyə başvurdu. 30 noyabr günü Mərvdən 16 km uzaqlıqdakı Mahmudi kəndinə çəkilib, Şeybani xana geri çəkildiyini və baharda geri dönəcəyini bildirən bir məktub yazdı. Səfəvilərin zəiflədiyini güman edən Şeybani xan 2 dekabrda 30 minlik ordusu ilə Səfəviləri təqibə başladı. Bu sırada qızılbaşların sayısı isə 17 min nəfərə çatmışdı. Eyni gün şimşək sürəti ilə qızılbaşları yaxalayan Şeybani xan ordusu ilə Səfəvi ordusu üzərinə hücuma keçdi. Şah İsmayılın şəxsən döyüşdüyü qızılbaş ordusu Özbəkləri bu döyüşdə darmadağın etdilər. Başlıca Özbək sərkərdələri öldürüldü. Daha acınacaqlısı isə Şeybani xanın taleyi oldu. Arda qalan əsgərləri ilə qaçarkən qızılbaşların onları çoxdan gözlədiyi bir yerdə ox yağışına tutuldular. Özbəklər bir-birlərinin üzərinə düşüb atların ayaqları altında can verdilər. Sağ qalanlar isə qızılbaş qılıncları ilə öldürüldülər. Şeybani xanın kəllə sümüyündən içki qabı hazırlandı. Samanla doldurulmuş başı Osmanlı Sultanı II Bəyazıdə, bədəni Məmlük Sultanı Qavriyə, sağ əli isə Babur hökmdarına göndərildi. Ayrıca Babur Şaha Şeybani xanın əlindən azad edilmiş bacısı Xanzadə bəyimi də göndərdi. Daha sonra Mərvi müqavimətsiz ələ keçirən Şah İsmayıl burada ziyafətlər verib adına qızıl pullar bastırdı. Mərv şəhərinə isə vali olaraq Dədəbəy Talışı təyin etdi. Daha sonra Herata gəlib, buranı da azad etdikdən sonra vali olaraq Hüseyn Bəylənəni təyin etdi və qışı burada keçirdi. Özbəklər tərəfindən məğlub edildikdən sonra Hindistana qaçan Əmir Teymur soyundan olan Bədiüzzəman Mirzəyə isə maaş təyin edilib Təbriz yaxınlığında Şənbiqazana yerləşdirildi. Bu səfərdən sonra Səfəvilərin sərhədləri şərqdə Amudərya çayına qədər uzanırdı. Şeybani xanın məğlubiyyətindən sonra Məvarün nəhri ələ keçirmək istəyən Babur Şah buraya irəlilədi, lakin uğursuz olub geri çəkildi. Bundan sonra Şah İsmayılə elçi göndərib kömək istədi və qarşılığında şiə olmağa, Şah İsmayılın adına pul basmağa, xütbəni Səfəvi üslubunda oxumağa və qızılbaş geyimi geyinməyə söz verdi. Şah İsmayıl Babura dəstək qüvvələr göndərdi. Birləşmiş ordular Buxaraya irəliləyib buranı ələ keçirdilər. Özbək liderləri Türkistan tərəfə qaçdılar. Müttəfiqlər oktyabr 1511-də Səmərqəndi ələ keçirdilər. Babur Şah Əli Allahın vəlisidir yazılı pullar bastırmağa başladı və öz sözünü tutaraq Şeyx Heydərin 12 dilimli əmmaməsini taxdı və bundan sonra Şah İsmayılın vassalı olaraq hökm sürdü. 1512 baharında qızılbaşların təxriz edilib evlərinə göndərildiyini öyrənən özbəklər cəsarətlənib Babur üzərinə yeridilər. 1512 mayında baş verən çətin döyüşdə Babur Şah məğlub olub Buxara və Səmərqəndi tərk etdi. Özbəklər Baburu təqib etməyə başladılar. Babur Şah Səfəvilərin Bəlx valisi Bayram xan Qaramanlıdan yardım istədi və Səfəvi valisi buraya 300 qızılbaş göndərdi. Bu xəbəri eşitdikdən sonra özbəklər təqibi dayandırdılar. 1512-ci ildə Şah İsmayıl ondan Məvarün nəhri ələ keçirmək üçün yenidən kömək istəyən Babur Şaha dəstək üçün Nəcm Sani rəhbərliyində Xorasana bir ordu göndərdi. Nəcm Sani Bəlxdən irəliləyərək Amudərya çayını keçib, burada Babur Şahın ordusu ilə birləşdi. Yolları üstündəki Quzar qalası müqavimət göstərmədən təslim oldu. Qarşı qalası isə təslim olmağı rədd edib döyüşməyə qərar verdi. Lakin Səfəvi ordusu buranı ələ keçirdi. Nəcm Sani təslim olmağı rədd edən validən intiqam olaraq qaladakı 15 min nəfəri qılıncdan keçirdi. Daha sonra Buxara üzərinə yürüşünə davam edən Səfəvi ordusuna qarşılıq özbəklər taktika dəyişdirib Buxaradan şimalda yerləşən Gicduvan qalasına sığındılar. Nəcm Sani qalanı mühasirəyə aldı. Lakin ərzaqlar tükənmək üzrə idi. Sərkərdələri onu geri dönüb baharda yenidən qayıtmağa razı salmağa çalışsalar da Nəcm Sani razılaşmayıb mühasirəni davam etdirdi.
qalaya köməyə gələn Ubeydullah xan və Canı bəy Sultan rəhbərliyindəki özbəylər 12 noyabr 1512-ci ildə Gicdivan döyüşündə yorğun və həvəsdən düşmüş Səfəvi Babur müttəfiq ordusuna hücuma keçdilər. Səfəvi ordusunun mərkəzində döyüşən Bayram bəy Qaramanlının ölməsindən sonra ordu parçalanmağa başladı. Babur ordusunda da anlaşmazlıq baş verdi və Nəcəm Canini bəyənməyən bir çox qızılbaş liderləri ilə həmçinin Babur şah da döyüş meydanını tərk etdilər. Nəcəm Cani isə qaçmaq əvəzinə düşmən ordusu üzərinə atıldı. Bir müddət döyüşdükdən sonra öldürüldü. Səfəvi ordusu ağır məğlubiyyətə uğrayıb dağıldı. Bu qələbədən ruhlanan özbəylər irəliləyərək Məşəd, Tuz və Heratı ələ keçirdilər. Heratda şiələrin çoxu qətliama uğradı. Şah İsmayıl məğlubiyyət xəbərini eşitdikdə İsfahanda idi. Dərhal ordusunu toplayıb Məşədə doğru yeridi. Sabihdə 10 gün dincəlib ordusu üçün 3 aylıq ərzaq sifarişi verdi. Şah İsmayılın gəldiyini eşidən Heratdakı Məhəmməd Timur Sultan və Məşəddəki Ubeydullah xan Amudəryanın şərqinə çəkildilər. Məşəd, Herat, Bəlx və Qəndahar Səfəvilərin nəzarətinə keçdi. Şeybanilər bundan sonra Qazax xanı Qasım xandan kömək istədilər. Qazax xanı böyük bir orduyu oğlu Əbülxeyr rəhbərliyində Xorasana göndərdi. Özbək ordusu ilə birləşən Əbülxeyr Amudərya çayını keçdi. Lakin Şah İsmayıla qarşı döyüşdə məğlub edilib öldürüldü. Videonu izlədiyiniz üçün təşəkkür edirəm. Kanala dəstək olmaq üçün videonu bəyənib dostlarınızla paylaşmağı və şərhlərdə öz fikirlərinizi bildirməyi unutmayın.